Salam mənim əziz izləyicilərim, xoş gəltdi sizi. Mən bu gün Cənub zonasının ən ləzzətli, ən ləzziz yeməklərindən biri olan badımcan sırdağı hazırlayıram. Ona gedən ərzaqlar: 1 kq badımcandır, soymuşam. Qabıqlarını duzlu soda saxlamışam ki, qaralmasın, acı suyu çıxsın. 3-4 dənə pomidordur. Bir baş sarımsaqdır, cəfəridir bir az, sarı kök, tuz, istiot. Buna başqa ərzaqlar getmir, ancaq bu ərzaqlar. Badımcanı mən 4 yerə böldüm, ancaq badımcanın başlarını ayırmadım bir-birinə. Qayınanam rəhmətli idi, məşə belə bişirirdi badımcan sırdağın. Ayırmıram bir-birindən. Bax bu cür mən doğrayıram, bölürəm. Qoyuram özə kərə yağı tökmüşəm. Duru yağı yox, isinə görə. Kərə yağında qızardıram onları. İndi onu qəşəyə qəşə o izdə bu izdə qızardacam. Görürsüz nə gözəl qızarır, qıpqırmızı olur. Pomidorları xırdaram. Bu istə bu istə bu cür hal-halğa doğranır. Pomidorlar da hazırdır. İndi yığıram səliqə ilə. Əvvəlcədən badımcanları yığıram. Görürsüz badımcanlar ayrılmıb biri-birindən. Əvvəlcədən badımcanlar yığılır. Qazanın birinci hissəsinə sonra qızarmış pomidorlar üstünə düzürəm. Əlavə edirəm. Sonra da əzilmiş, doğranmış, xırda-xırda lap, xırda-xırda doğranmış sarımsağı əlavə elədim üstərinə. öz sevquza görə neçə dənə sarımsaq istəyirsinizsə, neçə diş eləyə bilər, doğraya bilərsiniz.Duz sapırım üstündən istiot əlavə edirəm. Biraz da sarı çöke əlavə edirəm. Çərəyağın əlavə edirəm üstündən. Yarım stakanda su tökürəm. Buna çox soy olmaz, bu öz yağında bişməli də. İndi onu vam xodda, xırda-xırda xodda qoyuram, xırda-xodda bişməli də. İti xodda olmaz onu bişirmək. Görürsüz, nə gözəl alınır. Yağa düşənə kimi bişməlidir o. Uzağı 1 saatda bişir hazır olar. 1 saatdan da bəlkə də az. Hazırdı mənim yeməyim. Ən taatdı, ən gözəl yayğın yeməyi idi. Üstünə xırda-xırda hazırdır şey yeməyim. Üstünə xırda-xırda doğranmış cəfəri əlavə edirik. Öz zövqünüzə uyğun da istərsiz cəfəri əlavə edə bilərsiniz, istəməsiz səpməyə bilərsiniz. Bu badımcan sırdağancə yemişlə yaxşı yeyilir. Anca onu ləzzət verən yemişləndir. Hazırdır yeməyim. Sağ olun, sağlamlıqla qalın. Mənə abunə olmağı Unutmayın abone olun sağ olun